Gəncə şəhər sakini Məhərrəmova İradə bir xəbərə video müraciət göndərərək onu narahat edən məsələdən danışıb. 1990-cı ildə torpaqlarımızın suverenliyi uğrunda şəhid olmuş Əliyev Səhrəddinin həyat yoldaşı olan İradə Məhərrəmova ölkə başçısının imzaladığı şəhid ailələrinə verilən bir dəfəlik sosial müavinətdən yararlana bilməməsindən narazılıq edir. Prezident və xanımına müraciət edən vətəndaş sözü gedən məsələdə ona köməklik göstərilməsini xahiş edir. Cənab Prezident, sizə və sizin gözəl xanımınıza müraciət edirəm. Mən şəhid Əliyev Səhrəddinin həyat yoldaşıyım. Yoldaşım 1990-cı ildə 30 noyabr, yəni 90-cı ilin axırlarında şəhid olub, müstəqilliyimiz uğrunda. Ərazi bütövlüyü uğrunda öz canını qurban verib. Sizin axırıncı sərəncamınızda mən çox sevindim. Dedim, halal olsun bizim prezidentimizə. Heç kimin belə prezidenti yoxdur. Yəni ki, bütün dedim şəhidlərin ruhu rahat oldu. Yəni, hamısı sizə duaçı oldu. Çünki şəhidlər ölmür, şəhidlər bizimlə yaşayır. Amma məni çox qəmgin elədi o sosial əmək və əhalinin sosial müdafiə nazirinə müraciət etdi. Oradan bizə dedilər, sizə düşmür o. Sizin yoldaşınız 90-cı ilin noyabrında şəhid olub. Biz də veririk 91-ci ildən. Niyə, cənab prezident, gözəl Mehriban xanım, mən bilmək istəyirəm, mənim çox ehtiyacım var o bir dəfəlik müavinata. Özüm çox ağır xəstəyəm, dializ xəstəsiyəm. Həftədə 3 dəfə mən dializə gedirəm. Onu da çatdıramıram. Vallah, imkanım yoxdur. Pensiyalarım kreditdədir. Kredit almışam əməliyyata görə. Yəni, imkanım yoxdur. Mən çox pis vəziyyətdəyəm. Xahiş edirəm, o bir dəfəlik müavinət almaqda kömək edin. Sizdən başqa heç kəsimiz yoxdur. Ancaq siz, gözəl prezidentimiz və gözəl xanımı, Mehriban xanım, sizdən başqa heç kimə müraciət eləmək istəmir. Dəfələrlə müraciət eləmişik. Bizim məktubumuza cavab verməyiblər. Yəni, bir cavab gəlməyib ki, doğru dürüst ki, 90-cı il niyə görə atılıb qırağa? Nəyə görə onlar şəhid? Onlar müstəqilliyə görə öz canlarını qurban veriblər. Amma bizə deyirlər ki, 91-dən bu tərəfə sayılacaq şəhidlərə. Və bunlar şəhid deyil.